Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İtalya millisinin sabık futbolcusu Marco Materazzi futbol üzere 2006 yıl Dünya Şampiyonası'nın finalında Fransa millisinin kapitanı Zinedine Zidane'la aralarında yaşanan insident barədə danışıb. 49 yaşlı keçmiş müdafiəçi 17 yıl sonra həmin zaman Fransalıya neler söylediğini açıklayıb. Zidane gol vurduktan sonra onu bağlamak vəzifəsi mənə tapşırıldı. İki qayda pozuntusuna görə ondan üzr istedim. Ancaq Zidane mənə pis cavab verdi. Üçüncü dəfə qarşı qarşıya gəldikdə artıq əsəbləşdim. Zidane ağlaq edərək oyundan sonra mənə formasını verəcəyini söylədi. Mən də ona formanın əvəzinə bacısını istədiyimi dedim. Hatırladık ki, final maçının əlavə vaxtının 20. dəqiqəsində Zidane Materazzi'nin başla vurduğu üçün birbaşa qırmızı vərəqə ilə meydandan qovulub. Əsas və əlavə vaxtı bir-bir hesabı ilə başa çatan qarşılaşmanın qalibi penaltılar seriyasında 5-3 İtalyanlar olublar.